nəyimiz var, qalıb içəridə. Hər işinə çıxardı, elə uşaqları güz bala ilə çıxardı. Uşaq evdə yatılı vəziyyətdə idi, beyqağı sel bastı, heç evdən işinə çıxardanmadı. Elə uşağı götürüb zorla çıxmışıq. Son günlər havaların qeyri-sabit keçməsi və yağan leysan yağışlar səbəbilə bir çox şəhər və rayonlarda yaşayış evlərinə ciddi zərər dəyib və bəziləri su altında qalıb. Kanalımıza müraciət edən Kəlbəcər rayonundan məcburi köçkün Gəncə şəhər sakini Nicat Həşimov bildirir ki, yağan leysan yağışlar səbəbilə evi su altında qalıb. Vətəndaş məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyinə müraciət etdiyini, lakin hadisə yerinə gələcəklərini bildirsələr də gəlmədiklərini əlavə edir. Kasıb bir ailə, gördüyüm kimi körpə uşağım, hələ bir evladımla üzr istəyirəm, dağda atam gibi yandadır. Çox kasıb bir vəziyyətdə uşağım üçün, donanışım üçün gəlmişəm bura, indi də evim gördüyümüz kimi su basır. Səhər tezdən leysan yağdı, mən tezdəndən Fövqəladə Hallara zəhv vurdum. O da bizə bu dəqiqə göndərik, bu dəqiqə göndərik, belə-belə bizi aldatdı, hələ də gəl, 5 saatdır gəl. İndi də qalmışıq, bax bu evimiz görürsünüz, vəziyyətimiz görürsünüz, qalmışıq çölün ortasında. İçəri bütün ayın oyunumuz, nəyimiz var, azdan çoxdan nəyimiz var, qalıb içəridə. Hər işinə çıxardı, elə uşaqları güz bala ilə çıxardı. Uşaq evdə yatılı vəziyyətdə idi, beyqağı sel bastı, heç evdən işinə çıxardanmadı, elə uşağı götürüb zorla çıxmışıq. İndi qalmışıq çöllərdə, evimiz yox, eşimiz yox. Bu evi biz elə divarını aldıq. Əlimizdə qolumuzda olan əlimizdən, nə bilməyəm, qohumlar, atam, qohumlar, qələ köməkli elədi. İçinin olmamızdan da deyib də girdim. Mən bir səhər də belə uşağım üzr istəyirəm, dağda olurdum, Uzqar Daşıcan kəndində. Orada da məktəbim, uşağım məktəb vaxtı çatdı, orada məktəbimiz yox idi. Məcburu gəldim burada məskunlaşdım məktəbə. İndi də baxıb gördüyümüz kimi yerimiz dağıldı, qaldım çöllər. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Prezidentimiz İlham Əliyevə, deyirəm, onu xanımı, Mehriban xanıma xahiş edirəm, artıq dərəcədə xahiş edirəm, bizə köməkli eləsinlər. Çünki biz müvafiq olan yerləri xəbər elədik, bizə kömək vermədilər. Yalnız ümidimiz biz cənab prezidentimizə gəlir. Bəlkə ona pensioner adamlar, imkanımız yoxdur. Qalmışıq çöllərdə. 2 göz otağı idi, o da qaldı suyun altında. İndi neynəməliyik? Çöldə qaldı. Bizə xahiş edirəm, kömək eləsinlər. Mehriban xanımdan xahiş edirəm. 200 uşaq anasıyam. Xahiş edirəm. Mən başa düşdüm.